Erməni sakinlərin həqiqətən də iddia olunduğu kimi gündəlik tələbat mallarına ehtiyacları varsa, bunun üçün Azərbaycanın təklif etdiyi və beynəlxalq tərəfdaşların dəstəklədiyi Ağdam-Xankəndi yolundan istifadə edilməsi mümkündür. Azərbaycan Xarici İşlər Nazirliyinin, Ermənistanın başnaziri Nikol Paşinyanın hökumətin iclasında çıxışı zamanı səsləndirdiyi iddialara cavabında belə deyilir. Açıqlamada bildirilib ki, Paşinyanın növbəti dəfə bölgədə dırnaqarası gərgin humanitar vəziyyət barədə iddiaları təkrarlayaraq Ermənistan tərəfindən humanitar yük adı altında Laçın istiqamətində göndərilən yüklərin qəbul edilməməsini erməni sakinlərə qarşı etnik təmizləmə kimi qələmə verməsi heç bir məntiqə sıxmır. Azərbaycanın 20%-ə yaxın torpaqlarının işğalı nəticəsində azərbaycanlılara qarşı kütləvi qırğınlar törətmiş. Nəinki bu torpaqlardan, Ermənistan ərazisindən də azərbaycanlılara qarşı etnik təmizləmə həyatı keçirmiş bir ölkənin rəhbərinin etnik təmizləmə iddiaları səsləndirməyə mənəvi haqqı yoxdur. Rəsmi İrəvanın bu iddiaları davamlı olaraq təkrarlaması göstərir ki, Laçın sərhəd buraxılış məntəqəsi təsis edilənədək Ermənistanın Laçın yolundan istifadə etməklə həyata keçirdiyi qeyri-qanuni fəaliyyətin məntəqə təsis edildikdən sonra qarşısının alınması bu ölkəni narahat edir. Xarici İşlər Nazirliyinin açıqlamasında belə deyilir. Nazirlikdən həmçinin vurğulanıb ki, Ermənistan tərəfi əsassız şəkildə humanitar böhran barədə iddialar yaymaq və Azərbaycanın suverenliyi və ərazi bütövlüyünə qarşı təxribatlar törətmək əvəzinə bölgədə sülh və sabitlik istiqamətində səy göstərməlidir.